Yaşat Fondurunt Hesabpüsü ilə şəhidlərimizin övladları Türkiyə Respublikasına səfər ediblər. Onlar Ankara şəhərində 17-18 mart tarixində təşkil olunmuş "Övladlarımız Təkürək 18 Mart Şəhidlərini Anma və Çanakkale Dəfənin Zəfərinin 106-cı İl Dönümünə Sürülanmış Proqramda iştirak ediblər. Proqram Türkiyənin Vətən Ulduzları Fondunun təşkilatçılığı ilə reallaşdırılıb. Məqsəd Çanakkale Zəfərinin qürurunu yaşayan vətənin birliyi, müstəqilliyi və bütövlüyü uğrundadır. Canlarını fəda etmiş əziz şəhidləri anmaq uğrunda Tədbirdə Türkiyə, Azərbaycan, Türməncistan, Şimali Kiprdən olan şəhidlərin övladları iştirak ediblər. Proqram çərçivəsində Türkiyə Respublikasının banisi Mustafa Kemal Atatürkün məzarı, anıt qəbrə ziyarət, müxtəlif tarixi və etnoqrafik məkanlara, muzeylərə ekskursiyalar, o cümlədən sərgilər və musiqili tədbirlər təşkil olunub. Tədbirə Vətən müharibəsi şəhidlərimizin 17-22 yaşarılığında olan övladları da qatılıblar.